Parpaq yaşayış kompleksində onlarla müxtəlif xidmət və yaşayış obyektləri vardır. Olan hər biri fərdi sahibkarlarla icarə müqaviləsi əsasında fəaliyyət göstərirlər. Təbii ki, sakinlərimiz və kompleksimizin qonaqlarını bu obyektlərin fəaliyyəti, onların iş prosesi maraqlandırır və biz də bu marağı nəzərə alaraq həmin obyektlərə baş çəkmək, onların iş prosesi ilə sizləri tanış etmək qərarına gəldik. Seçim olaraq, ilk olaraq Ahpark Yaşayış Kompleksinin əsas obyektlərindən sayılan Uşaq Əyləncə Mərkəzini seçdik. Müəllim, bu elə bir səhər-səhər saat 10-da, onun yarısı saat ət gəlir, üstün dərsi soyulur, qurumasın deyənəm. Qoyuram xaladeniyə bir 15 dəqiqə, 20 dəqiqə, ya belə qəşək açıq havamız var çöldə, qoyuram marlıyla tuturam. Tutandan sonra onu doğrayıram. Doğrayandan sonra da bu yumuşağın, orada bas sinirləri var, məsəl üçün damarlı yerlər, onlar ayrı abrotgen adenini qıraq, atxot kimi gir. Sonra abrotgen ətdən sonra doğrayıram antirqotun adenini, məsəl üçün yumuşaq tikəsinin adenini. Məsəl üçün, belin adlini, belin bəzi yerlərində çanaqlar deyirlər, o çanaqda onları çıxaracam, onlar atxot kimi gedir. Məsələn, yablıskası, beltri deyirik bizdə, beltrləri. Hamısının adlini verir, ət də gündəlik gəlir, səhər saat 10-11 arası. Bu ətin keyfiyyəti bari, biz necə müəyyənləşdirə bilərik bu keyfiyyəti? Keyfiyyət, bu ət, keyfiyyət barəsində təmiz ətdir, süper ətdir, 8-9-10 kilo, elə vaxt olur 11 kilodan yuxarı ət çıxmır da. Bu ət 8 dəqiqə bişir. Yəni, heç gözü yumur at manqala, o iz bu yüz. Bax, bir yüzü hazırdır, antirqotun bir yüzü hazırdır. Sadəcə, vanfotda qoymuşam, pişir, lülənib, bir yüzü hazırdır. 3 dəqiqədir, hal-hazırda qoyduğumuz 3 dəqiqə. Bu yüzü 8 dəqiqə, 9 dəqiqə maksimum hazırdır. Fəaliyyətimiz səhər saat 11-dən axşam saat 11-ə qədər. Bizdə əsasən milli və türk mətbəxi, Avropa mətbəxinə üstünlüyü verilir. Bütün gələn qidalar haqqında hamısının sertifikatını götürüb ondan sonra onu istifadəyə veririk. Qeyd elədiyim kimi, yəni biz qida təhlükəsizlik institutundan möhürlənmiş sənədə əsasən qidaları qəbul edirik. Və gördüyünüz kimi burada kağızda da qeyd olunub.